çox narahat edərsə, bu zaman lakin bəzi hamilələrdə olan varikoz problemi, artıq çəki problemi də bunu şiddətləndirə bilər. Hamiləlikdə ayaqlarda qıc olma nə ilə əlaqədardır? Bu hamilələrdə tez-tez eşitdiyimiz şikayətlərdən biri. Sizləri hər birinizi xoş gördük, hörmətli YouTube kanalımızın izləyiciləri, bizi dinləyən hər kəs. Bugün yenə də bir izləyici sualının cavabını sizə təqdim edirik. İzləyici belə bir sual verib ki, hamiləlikdə ayaqlarda qıc olma nə ilə əlaqədardır? Bu hamilələrdən tez-tez eşitdiyimiz şikayətlərdən biridir, həm də tez-tez eşitdiyimiz suallardan biridir. Hamiləlikdə ayaq qıc olmaları mövzunun ən başından bunu xatırladım ki, nə hamilə üçün, nə də körpə üçün əksər hallarda təhlükəli deyil. Çox hamilələrdə bunu rastlayırıq və bir çox səbəblərə bağlı olur bu və xüsusi bir fəsad, xüsusi bir problem yaratmır hamiləlikdə. Hamiləlikdə ayaq qıc olmalarının səbəbləri əsasən kalsium, maqneziyum kimi mikroelementlərin çatmamazlığına bağlıdır. Lakin bəzi hamilələrdə olan varikoz problemi, artıq çəki problemi də bunu şiddətləndirə bilər. Və üstəlik, aşağı boş venanın sıxılma sindromu var hamilələrdə. Hamilələr düz uzanarkən və yaxud da artıq bir çəki qaldırarkən, ağır iş görərkən bu venalar sıxıla bilər və o da öz növbəsində ayaqlarda qıc olmanı artıra bilər. Və belə qıc olmalar əgər hədsiz çox deyilsə, hamilə üçün narahatlıq törətmir və yaxud da körpə üçün də bir fəsad yaratmır. Amma nadir hallarda bu qıc olmalar, yəni total xarakter alarsa, bütün bədəni bürüyərsə, nəinki ayaqlarda, əldə, bədənin başqa nahiyələrində də hiss olunarsa, hamiləni çox narahat edərsə, intensiv şəkildə narahat edərsə, bu zaman gərəkli müayinələr aparılıb, hamiləyə lazım olan qida əlavələri verilməlidir. Yəni, vitamin əlavələrindən söhbət gedir burada. Vitamin əlavələri demişkən, kalsium çatmamazlığından söhbət gedir əlbəttə ki, biz kalsiumu nə qədər polivitaminlər və s. vasitəsilə hamiləyə versək də, hamilənin düzgün qidalanması daha çox rol oynayır. Yəni, bir hamilə düzgün, balanslı qidalanmazsa, kalsiumla zəngin qidalar yeməsə, nə qədər vitamin versək də, bu kalsium balansı bədəndə tənzimləməz. Əlbəttə ki, bu şikayətlərinizi mütləq həkimə bildirin. Dediyim kimi, nə qədər təhlükəsiz görünsə də, bunu şikayət olaraq həkimə bildirin və gərəkirsə həkim müəyyən müayinələrə göndərib sizi gərəkən vitaminləri də yazacaq, mikroelementləri də təyin edəcək. Bugünkü mövzumuz bu qədər. Videomuza dəstək olmaq üçün onu bəyənin. Hər hansı bir sizi narahat edən ginekoloji, hamiləliklə bağlı olan suallarınızı videonun şərh bölümünə yazın və kanalımıza abunə olmağı da unutmayın.